Gəncədə yanğın hadisəsi baş verib. Hadisə şəhərin Poç qəsəbəsində qeydə alınıb. 4 saylı psixineuroloji sosial xidmət müəssisəsinin otaqlarından birində qəfil yanğın olub. Əraziyə dərhal Fövqəladə Hallar Nazirliyinin yanğın söndürən briqadası və texnikaları cəlb olunub. Yanğın zamanı bir otağın 25 kvadrat metri yanıb. Alov qısa zamanda söndürülüb və binanın qalan hissəsi yanğından mühafizə edilib. Qeyd edək ki, psixineuroloji sosial xidmət müəssisəsində 100 sakin var. Yanğın zamanı bir nəfər yanğın söndürənlər tərəfindən xilas edilib. Xəsarət alan yoxdur. 3-cü mərtəbədə baş verib. 3-cü mərtəbədə ümumi bizim 73 nəfər sakinimiz var. Sakinlər təxliyə olunub, hal-hazırda təhlükəsiz şəraitdədirlər. Ümumi faktiki hal-hazırda 2-ci mərtəbə ilə bir yerdə 100 sakinimiz var. Yanğın söndürüldükdən sonra müəssisə gündəlik iş rejimi ilə fəaliyyətini davam etdirməyə başlayıb. Fuad Nazimoğlu, Mehdi Rəşid, Süphan Şərif, APTV Gəncə.